gün İş Həmişəvar komandası elə bir məkandadır ki, burada nəinki çəkiliş aparmağa, hətta fotoşəkil çəkməyə icazə yoxdur. Bu gün sübut edəcəm ki, təkcə yerdə yox, göydə də iş həmişə var. Bu dəmirdir yoxsa nədir? İş həmişə var. 100 ilə 80 ilə gedirsən? Yox, yox, çox 300. 300 ilə gedirsən, maşallah, maşallah. Radara düşmürsən. Qardaş, 825 litr vur. Azərbaycanda ilk dəfə olaraq bu çəkilişi biz həyata keçirdik. Belə bir proqram heç yerdə görməyəsiniz. Ən yaxşısı ATV-yə baxın. Salam əziz tamaşaçılar, İş Həmişəvar efirdədir və bugün İş Həmişəvar komandası elə bir məkandadır ki, burada nəinki çəkiliş aparmağa, hətta fotoşəkil çəkməyə icazə yoxdur. Bu o deməkdir ki, bugün biz mühüm bir yerdəyik, strateji bir yerdəyik və bugün siz heç yerdə görmədiyiniz ekskluziv kadrları da görəcəksiniz. Diqqətiniz bizdə olsun, İş Həmişəvar başladı. Zabrat aeroportundayıq. Silkway helikopter servisə gəlmişəm. Belə yerlərdə, strateji yerlərdə çəkiliş eləmək biraz çətin məsələdir. Amma bizim üçün yox. Çünki işləmək istəyən üçün, işdən qorxmayanlar üçün bütün qapılar açıqdır. Bugün burada mən pilotlarla birgə işləyəcəm. Çalışacağım ki, pilotluq da eləyim. Ümumilikdə hava limanının bir günlük iş prinsipini sizə təqdim edəcəm. Diqqətiniz bizdə olsun. Sübut edəcəm ki, təkcə yerdə yox. Göydə də iş həmişə var. Silkway Helikopter Servis MMC Azərbaycan Respublikası ərazisində kiçik aviasiya sahəsində fəaliyyət göstərən ən böyük aviya şirkətidir. Təhlükəli yüklərin daşınması, axtarış xilas etmə, qəza xilas etmə işlərinin yerinə yetirilməsi üçün aviya şirkətin lazımi bütün sənədləri var. Şirkətin əsas məqsədi tam təhlükəsiz uçuşlar həyata keçirməkdir. Bu məqsədlə şirkət mütəxəssislərin peşəkarlıq səviyyəsinin yüksəldilməsinə xüsusi önəm verir. Qarabağ müharibəsində Zabrat aeroportu cəbhəyə milli aviatorlar göndərib. Müharibədə qəhrəmancasına həlak olan şəhidlərimizlə bütün xalqımız fəxr edir. Salam Azər müəllim. Salam əleyküm. Azər müəllim, adım Fəriddir. ATV İş Həmişəvar proqramının aparıcısı. Sizinlə həmsöhbət olmaq istəyirəm. Bugün qərarı almışıq ki, sizin aviya şirkətdə işçi kimi işləyim. Ümumilikdə aviya şirkət haqqında məlumatın azdır. Biraz məlumat verərdiniz. Xoş gəlmişsiniz birinci. Sağ olun. Bizim şirkətimizin belə bir diqqət yetirilməsinə görə mən minnətdarı bildirirəm. Şirkətimiz artıq tarixçəsi 60-cı illərdən irəli gəlir və çalışdığımız şirkətdə, hamımız istədim şirkətdə 450 nəfərə yaxın işçimiz var. Siz də 451-ci mən olacağam. Siz 451-ci olasınız və əsas bizim işimiz dəniz buruqlarına neftçiləri daşıyıb gətirmək, nəqliyyat xidməti göstərməkdən ibarətdir. Və bu işdə biz çox irəliləyiş əldə etmişik. Şirkətin artıq bütün beynəlxalq aviasiya standartlarına uyğunluğu təmin olunubdur. Şirkətin çoxlu pilot mütəxəssisləri mövcuddur. Beynəlxalq standartlara cavab verən pilot mütəxəssisləri mövcuddur. Eyni zamanda siz tanış ola bilərsiniz, tanış olduğunuz da bizim texniki heyətlə, texniki heyətimiz. Yəni biz demək olar ki, regionda yeganə bir şirkətik ki, həm xidmət göstərir, nəqliyyat sahəsində xidmət göstərir, həm eyni zamanda da öz nəqliyyat vasitələrimizə texniki xidmət göstəririk. Bütün xarici aviasiya, beynəlxalq aviasiya qanunlarına uyğun olaraq standartlarına cavab verən şirkət. Geniş miqyaslı xidmət növlərimiz var. Birinci, mən sizə qeyd etdiyim kimi, bu dəniz miqyasında, dənizin üzərində uçuşlar təmin olunur. Bu, əsas fəaliyyətlərin növləri. Bu, həmişə var. Eyni zamanda dağlara uçuşlar, eyni zamanda siz yəqin ki, bizim vertolyotlarla tanış olduz, bizim iki
ambulans, təcili yardım. Təcili yardım helikopterlərimiz var. Respublikanın istənilən bölgəsindən, istənilən kəndindən biz bu təxliyə xidmətini apara bilərik. Və bu barədə də biz artıq bu fəaliyyəti həyata keçiririk. Eyni zamanda bizim turist sayəsində də xidmətlərimiz var. Hı. Yəni biz bunları da həyata keçirə bilirik. Və istənilən şəxs, istənilən şirkət bizə müraciət edib hər hansı bir uçuşu sifariş edə bilər. Tutaq ki, məşhur hər hansı bir ulduz gəlib Azərbaycana, səfir əmrimizə bu sınaqdan keçirilib. Bəli, bəli, bəli. Belə bizim məsələlər bizdə olubdur. Bizim helikopterlərlə məşhur fransız aktyoru Gerard Depardieu də istifadə edib, bəli, nəql olunubdur. Eyni zamanda yəni vaxtı ikən bizim Respublikaya dəvət buyuran digər Türkiyənin məşhur ulduzu Tarkan da deyəsən Tarkan da istifadə edibdi, bəli. Yəni bu xidmətləri biz göstəririk. Bugün biz də istifadə edirik. Tarkandan nəyimiz əsidir? Biz də istifadə edirik. Mümkündür, mümkündür. Yəni hansısa bir bölgəyə uçmaq istədiyiniz halda sizə sifariş edin və sifariş tərəfimizdən qəbul olunacaq və tam şəkildə təmin olunacaqdır. Hə, hər şey aydındır müəllim. Mənə bir sinə maraqlıdır. Bu helikopterlərlə bağlı məlumat almaq istəyirəm. İndi birazdan gedəcəm işləməyə. Səhv eləmirəmsə orada bir foyə var. Gəlin çıxaq foyəyə, orada biraz məlumat verin bizə. Sonradan gördüyünüz kimi bizim müxtəlif cür helikopter. Müxtəlif tipli helikopterlarımız mövcuddur. Ən əxsus tarixçəsi böyük olan, tarixçəsi illərlə boyu davam etdirən Rusiya istehsalı olan bu 1008 tipli helikopterlərdir. Bu helikopterlərdən birinci xidmətlər, yəni həm Sovet dövründən gələn xidmətlər bu tipli vertolyotlarla həyata keçirilirdi. Hal-hazırda bu bizim parkımız artıq 6 min tipli vertolyotdan ibarətdir. Bu Augusta Westland şirkətinin, İtaliya şirkətinin istehsalı olan helikopterlərdir. Və bu helikopterlərdə eyni zamanda da sərnişin və yüklərin daşınması üçün istifadə olunur. Yaxşı, mən gedim mənim iş başına icazə verirsinizsə, gedim formamı dəyişim. Mən sizə uğurlar arzulayıram. Çox sağ olun. Bizim sıralarımıza daxil olmaq üçün, yəni hər bir işinizdə müvəffəqiyyətlər arzulayıram. Çətin və şərəfli peşədir, onu qeyd edeyim. İş həmişə var. Sağ, sağ olun. Çox sağ olun. Sağ olun. Sağ olun. Geyimi geyindim, güclü nəzarətdən artıq keçdi, işçilərimizlə birlikdə nəzarətdən keçdi, artıq hava limanının uçuş ərazisindəyəm. Burada diqqətli olmaq lazımdır, görürsünüz, eynək də taxmışam, hər şey nəzarətdədir. İndi daxil oluruq, ilk növbədə təmir sexinə daxil olunur. Orada təmir sexi deyil, elə bir texniki baxış sexinə daxil olunam. İlk növbədə orada işçi kimi işləmək istəyirəm və demək istəyirəm ki, iş həmişə var. Salam əleyküm. Adım Fəriddir. ATV-nin Şəmkəqər proqramından. Adınız, soyadınız, vəzifəniz? Samir Məsumov, təhlükəsizlik və idarə etmə üzrə menecer. Təhlükəsizlik işinə siz baxırsınız burada, vahid idarə etməyə. Bəli. İlk növbədə nəyi bilməliyik? Bura gəlmişik, buz çəxə. Əvvəla xoş gəlmisiniz. Təşəkkürlər. Sizə indi ilkin təlimat veriləcək təhlükəsizlik tədbirləri barəsində. Hansı təlimat ki, avia şirkətimizə gələn ilkin qonaq qismində və yaxud yeni işçilərə həmin təlimatla tanış edir. Bura daxildir müəyyən təhlükəsizlik tədbirləri, hansı ki, başlamaq istərdim təlim hazırlıqlarından. Bugünə hər hansı bir yanğın təhlükəsizliyinə dair, fövqəladə hallara görülən işlərə dair və yaxud qəza xilas etmə işlərinə dair hər hansı bir təlim planlaşdırılmayıb. Odur ki, əgər arası kəsilməz uzun siqnal eşitsəniz, dərhal binanı tərk edin. Bu artıq real təhlükə haqqında siqnal. Hər işçi necə məlumat alırsam, mən də onlar kimi məlumat alıram, artıq informasiyam oldu. İndi anqara daxil olduq. Bəli, pilləkənlərimizdən istifadə edərkən qaçmayın, tələsməyin, telefondan istifadə edin. Sadəcə olaraq sürətlərdən istifadə edin. Yalnız və yalnız bu, bütün insanların təhlükəsizliyinə xidmət edir bu qaydada. Bəh, bəh, bəh. Həyatım boyu görmək istədiyim məkan, helikopterlərin qarajı və Azərbaycan teleməkanında ilk dəfə bunu biz görürük.
Salam əleyküm. Xoş gəlmisiniz. Necəsiz? Qətiyyət prosesi baş direktoru Mavini, texniki direktor Səlim Quliyev. Xoş gəlmisiniz. Nə lazımdır, harada, nə iş gördür, ətraflı məlumat onun tərəfindən veriləcək. Oldu, təşəkkürlər Səlim müəllim. Səlim müəllim, necəsiz? Şükür Allah, siz necəsiniz? Səlim müəllim, mənim adım... Həmişə də siz gələr. Sağ olun, həmişə iş olsun ki, biz burada olaq. Çox sağ olun. Bugün biz göstərmək istəyirik ki, təkcə iş yerdə deyil, göydə də iş var və göydə iş olmağı üçün yerdə artıq hazırlıq prosesi gedir, texniki baxış gedir. Və bir də qeyd edirəm ki, eksklüziv olaraq bu çəkilişi biz eləyirik. İndi deyəsən burada çəkiliş eləyən olmuşdu helikopterlərin yanında. Bəncə bizim öz çəkilişimiz. Bu gün baxın mən bu helikopterlərə qulluq eləyəcəm. İlk növbədə məni tanış eləyərdiniz. Bu helikopter nədir? Bu hansındandır? Bu hansındandır? Bu hansındandır? Artıq məlumatım olsun biraz. Artıq bizim bu anqarda, yerləşən anqarda biz 4 tip hava gəmilərinə texniki xidmət göstəririk. Hava gəmisi adlanır. Siz belə hava gəmisi deyirsiniz. Hava gəmilərinə. Gəmilərinə. Yox, biz helikopter, mən həmişə demişəm, indi eşidirəm, hava gəmisi sözü. Biz hava gəmisi deyirik, çünki bəzi bizdə samolyot da var, təyyarələr də var. Bəli. Ona görə biz hava gəmisi deyirik. Bəli. Buna necə də, bu hava gəmisi, helikopter S-92 Sikorsidir. Biz onu 2010-cu ildən istifadə edirik. İstismar edirik və texnik xidmət göstəririk. Bu hava gəmisi bizim neftçilərə xidmət edir. Neftdaşlarına, bir dəfə getmişəm mən neftdaşlarına, bu helikopterlərinə. Əsasən BP proyektindən işləyir hava gəmisi. Bunlarsa deyəsən VIP helikopterlərdir. Bu VIP helikopterlərdir. Onlar haqqında da danışacağız. Augusta Westland-dır, 139. Bu da 2 ildir biz təzə başlamışıq bunlara texnik xidmət göstərir. Hə, artıq hamısı haqqında danışacağıq. Məlum, burada danışmalı söhbət çoxdur. Çox. Amma işləməli nə iş var? İlk növbədə hansı işdən başlayayım mən? Sizə mən indi baxın, indi biz bu gün nə iş görürsün? 2 dənə hava gəmisi bizi texniki xidmətdən iş qutarıb, biz tamamlamışıq. İndi tamamlama işlər gedir. Hə. Hava gəmisinin mühərriklərini yumaq yumruqdur. Bu proseduranı baxa bilərsiniz. İşləmək istəyirəm. İşləmək problem yoxdur. Gedir, işləyər. O zaman gedir işləyər. Nə iş görürsünüz? İndi mühərriklərin pərlərini yuyacaq. Pərlərini yuyacaq. Bəli, formadan sonra. Necə? 50 saat uçuş formasını... 50 saat uçandan sonra yuyulmalıdır. Bəli. Başlayaq, kömək eləyim sizə. Buyur. Nə eləməliyəm? Buradan çıxın bura. Çıxmalıyam bura. Hə, hə. Əlim. Qalx. Hə. Çıxdım. Sonra... Açarı götürdüm. Açarı verin. Siz istəyirsiniz buradan qalxın bura. Bura da qalxın. Sınmaz. Yo, yo, yo. Ayağınızı qoyun bura, çıxın bura. Ha. Bunu nə eləməliyəm? Bunu fırlatıb gəlir. Ha? Bunu orada qayqa... Yavaş, yavaş. Hə, heç nə, heç olan şey. Hə. Burada qayqa var, bu qayqanı görürsünüz. Bu qayqanı açıb, bu açadır. O, açandan bu qayqanı açmalıyam. Aha. Açdım. Açdım, hə. Bunu bağlamalıyam bura. Bu şılangı bura bağlamalıyam. Bu şılangı bağlayıram bura. Hə, bağladım. Bunun içində nə mayesidir? Burada su ilə aerodroks. Su ilə aerodroksdur, motoru yuyur da. Mühərriki yuyur. Hə, bağladı. Mühərriki kompresini yumalı. Sıxmaq lazımdır. Aha, bir balaca sıxmaq yüngül. Bir balaca sıxa. Hə, sıxdım. Hazır. Oldu. İndi düşürük aşağı. İndi aşağı. Nə indirəm indi? Bunu açarsınız, bir də bunu. Bunu açacağım, bir bunu açacağım, bir birisi bunu. Birisi bunu, bir də bunu, aha. Hə, indi deyəlim. Bu mühərrik ölə düşəndir. Xəbər eləyərsiniz, hə. Davay, Tima. Tima. Topda Tima. Dayan, yox, dayan. İndi oranı çək buranı. Çək buranı, artıq yolla prosesi gedir. Neçə dəqiqə yolacaq? 16 saniyə yolur. 16 saniyə. Bağlayaq. Bəli. Nə rahat işiniz var? İşiniz 16 saniyəli idi. Yox, 16 saniyə yuduqdan sonra yarım saat gözləyirik. Bu olan maddə mühərrikin kirini qaldırsın, sonra adi su ilə yuyacaq. Anladım. İndi keçək, bunu çıxardır ikinci mühərriki keçək. İki vaxt itirməyək.
Yaxşı. Bəlkə gəlin belə eləyək, artıq tamaşaçılar bildi, eyni prosesdir. Aha. Bəs eləyər. Mən keçim digər işləri. Burada işim çoxdur, sizə kömək elədim. Oldu, Allah sağ olun, sağ olun. Sizinlə işlədik. İşiniz həmişə olsun, var olun. Sağ olun. Hörmətli izləyicilər, keçirəm digər işlərə. Diqqətiniz ATV-də olsun, iş həmişə var, davam edir. Bu VIP helikopterlərdir, onu da göstərəcəyik. Bu ambulansdır. Ambulans. Allah eləməsin, nəsə hadisə olduqda vaxtında... Tibbi yardım kimi. Tibbi yardım kimi. Sonra bizdə offshore-da sərnişin daşıyan bir tərəflərdir bu. Başlıq, bu da avarin spasasiyonu. Qəza hallarında. Qəza hallarında. Fövqəladə hallar üçün. Fövqəladə hallar üçün. Hal-hazırda hava gəmisi. Hava gəmisində təlim məşq olmalıdır. Təlim məşq olmalıdır və mən və bu qardaşlarla işləyəcəm. Hava gəmisini... Just a moment, just a moment. One minute. Hə. Buyurun, çəkə bilərsiniz. Çəkin, uşaqlar başladı. Artıq... Dənizdə təlim məşq olacaq. Bugün təlim məşq olacaq. Nəyi yoxlayacaqlar bu helikopterin? Bu xüsusi qəza zeydir. Qəza olub, nəsə xilas etmə. Xilas etmək üçün onu... Təlim edəcək. Hə, anladım. O zaman mən başlayım işə. Buyurun. Oldu, təşəkkürlər. Salam qardaş. Adım Fəriddir. Necəsən? Bilmirəm. Həqiqət çox sevincliyəm. Nəyə görə? Burada çəkiliş edirəm. Həyatımda ilk dəfədir belə məkandayam. Müxtəlif yerlərdə olmuşam, amma çox maraqlı bir yerdir. Helikopterlərə qulluq edirik, helikopterlərin yanındayıq. Və bu qardaşla işləyirik. Salam qardaşım. Traktorundan artıq bu helikopteri uçuşa çıxardır. Mənim işimdə nə olacaq? Bunu bura qoşmaq. Qoşmaq lazımdır. Bunu qoşuruq. Hə, biraz arxaya versən, qardaş. Biraz ver arxaya. Mən sonra sürəcəm bunu. Ver biraz arxaya, qardaş. Ehtiyatla, ehtiyatla. Hə, əla. Hə, onu kesir, kesir, tutuyor. Sonra nə inirəm? Sonra kalotkaları yığışdırır. Hə, gəl Ayaz. Qapını bağla. Bunu götürürəm. Sonra, gəl Ayaz, gəl, yanımda ol. Helikopterin altına. Görəsən, ömür boyu maraqlı. Çox yüngül materialdır. Bu dəmirdir yoxsa nədir? Yüngül, kalçukdur deyəsən bu helikopter. Ayaz, gəl. Bu material deyəsən çox yüngül materialdır. Nə? Qıblardan hazırlanır. Nəydə? Qıblar. Qıblar? Plastik kimi bir şeydir, amma elə bilirdim ki, dəmirdəndir. Yox, dəmir sərəfdən var, o sözsüz. Dəmir, titan. Amma yüngül olmalıdır da, hava gəmisi yüngül olmalıdır. Hə, indi qardaş, artıq bunu traktorun gücü satacaq bu helikopterə. Neçə ton olar bu? 7 ton. 7 ton. İndi bu gücü, buna gücü satacaq bu. Bu 15 tonuna qədər? 20 tona qədər. Əla, ver qardaş, ver. Ver, ver, mən eləyəcəm, çıxar. Helikopteri hal-hazırda. Ver, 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 gəl. Anqardan helikopteri çıxardırıq. Deməyin ki, iş yoxdur, iş həmişə var. İş yerdə də var, göydə də var. Tək işləmək istəyir. Və mən bugün bu işçilərlə işləyirəm, iş həmişə var deyirəm. İndiyə qədər iş həmişə var tarixində gəldiyim ən maraqlı məkandır, mənə maraqlı məkandır. Gəl oturun burada da, siz və oturun kabinada. Mən kabinada otmalıyam. İdarə eləyəm, mənəm insan olsun, 5 metrə idarə eləyərdim. 5 metrə idarə eləyərdim ki, görüm bunun həyəcanı necədir. Heç göydə sürənmələm, heç olmasa yerdə idarə edeyim də bunu. Hə, yaxşı. Yox, yavaş-yavaş eləyəcəm. Siz başa salın məni, siz məni başa salın, mən yavaş-yavaş eləyəcəm. Beş metr gedəcək. Beş metr. Hara gedməliyəm, məllim? Düz gedməli, düz. Xətti. Beş metr gedəcək, mən durarım orada. Hə, artıq necə idarə edirlər? Çox ehtiyatlı olmaq lazımdır. Yox, bu qədər yer gedir. Təhlükəli deyil, asandır. Qaz hansıdır?
Qaz budur, formuz hansıdır? Formuz ofisidir. Hə. Bunu da buraxamayın. Bax, işarələr var, bu qabağa qalabilir. Sən qabağa basacaqsın. Hə, bu da formuzdur. Hə, formuz verma. Vermir. Yavaş bas, bunu buraxsın. Bunu basmasın. Bir də, hələ heç sənə, bir Ya Allah. Bunu yavaş yavaş basacaqsan gedəcək, yavaş. Ya Allah. Çox həyəcanlıyam. İş həmişə var. Gəl qardaş, gəl. Bunu da alın, gəl. Neytrala qoyun, neytral. Neytral, hazır. İdarə eləyə bildim, yaxşı, əlaydı. Yaxşı, özün davam elə. Anladım. Haqqınızı halal edin. Helikopter idarə eləyirəm. ATV-də iş həmişə var. Bunu biz gedirik uçuş yolağına. Uçuş dolağına gedirik, onun üçün biz icazə almalıyıq. İcazə almalıyıq, ha? İcazə almaq üçün də əlaqə seçməliyik, əlaqə edilməliyik. Siz pilot köməkçisiniz, yoxsa necə? Ya, mən mühəndisəm, avaryo üzrə mühəndis. Mühəndis, siz elə bir uçuş hazırlığını siz eləyirsiniz? Uçuş hazırlığını hazırlayıb, uçuş dolağına çıxardırıq və yola salırıq. Pilota təhvil verirsiniz, təyyar, helikopteri. Burada nə qədər düymə var, qardaş? Çoxdur. Əl deyməsəm, daha da yaxşı olar. Əl vurmasam, daha yaxşı. Yaxşı. Nəfəsliyi də var burada. Getdi. Dayanacaqdan apardıq bunu. Bəli, gördünüz, mən idarə elədim. Bəli, artıq qardaş özü idarə eləyir. Biz dayanacaqdan uçuş zolağına gedəcəyik. Mən orada sizdən ayrılacağım, çünki mən hələ uçmuram. Mən gedib, mənə deyiblər ki, gedib texniki baxışda yenə işləməliyəm. Orada bu helikopterlər həqiqətən çox təmizdir. Bunların təmizliyi. Gələ görüm, helikopter necə yuv təmizləyirlər. Onu da göstərək, hə, o tərəfdə yuvurlar. Onu da göstərək, ondan sonra gedərik uçuş dolağına, uçuşa hazırlığa. Uçuşa hazırlığına. Neçə ildir bu işləsin, qardaş? 13 ildən çox. 13 ildir. Harada oxumusan? Mən Milli Aqiyyat Akademiyası. Akademiyanı bitirmişsən. Mən 13 ildir mühəndis işləyirsən. Bəli. Mühəndis deyəndə, hər halda təzə gələndə mühəndis işləmək üçün, yəni bir 4 ilə yaxın mən texnik işləmişsiniz. Ondan sonra mühəndis, aparıcı mühəndis də işimi davam edirəm. İndi aparıcı mühəndisi? Bəli. Mən də aparıcam. Hə, bir söz deyim. Bu zolaqdan o tərəfə çıxa bilməz. Yalnız bu zolaqla idarə olunmalıdır. Bəli, bəli. Və bizə bütün zolaqları bizim dispetçerlər deyirlər. Hansı zolaqla biz hərəkət eləməliyik və haradan necə küləyin istiqamətinə qədər hamısını deyirlər. Küləkli havalarda qalxışa icazə var. Qalxışa icazə var. 30 km saniyədə. Neçə metr hündürlüyə qalxır? Yəni o ən yaxşı pilotlar bilər. Onlardan bəli, pilotlar bilər. Hər halda da yəni böyük yüksəklikdə işləmək üçün kislorod lazımdır. Anladım, anladım. Hə, artıq gəlib çatdıq bura. Bir bildiriş verməlisiniz. Bildiriş verməlisiniz. Verməliyəm ki, fuel truck and GPU What? Fuel truck and GPU. Забрать ложка 4 газа 115, а нет. Təlimat verilir artıq. Çox müasir bir helikopterdir. 4 газа 115. Filmlərdə gördüyümüz helikopterlərdir. Artıq bu realdır. Mən ömür boyu filmlərdə baxırdım belə helikopterlərə. Azərbaycanda nə yaxşı ki belə helikopterlər var. Artıq uçuşa hazırdır. Hə? Neçə dəqiqə qalxırsınız? Алексей, с добрым утром, 640, на второй стоянке борт готов, и нам топливозаправщик, и АПА. Yanacaq doldurulmalıdır. Bəli. Ha, yaxşı, onda deyək, yanacaq görə necə doldurulur. Bu, yaxşı, aşağıda söhbət eləyək. Artıq uçuş zolağına gəldik. Yanacaq doldurmalıyıq. Benzin, zapravkaya gəlmişik.
belə deyək, bu benzinlə işləmir, bunun xüsusi yanacağı var. İndi o haqda ətraflı danışacağıq. Diqqətiniz ATV-də olsun. Belə bir proqram heç yerdə görməyəcəksiniz. Ən yaxşısı ATV-yə baxın. Yanacağı hardan doldururlar? Da, buradan. Bax, buradadır. Salam qardaş, nətərsən? Nə var, nə yox? İngilisdir, nə olsun? Yaxşı. Yaxşısa? Mən də yaxşıyam qardaş. İş var, iş həmişə var. Deyin ki, iş həmişə var. I don't know, that's all. I don't know so much. Öyrən də. Hə. Yanacaq səni budur. Açıq. Çıxardıq, hə. Artıq hazırdır. Yanacaq gəlir. Salam qardaş. Yanacağı gətir. Bu yanacaq haqqında məlumat verərdim. Bu xüsusi kerosindir. Yanacaq haqqında salam bilirsiniz. Məlumatı verə bilərlər. Sizə sağ qardaş. Sağ ol. Bilir ki benzinlə işləmir də. Bunun yanacağı nə yanacağı? TS1. Azərbaycanda istehsal olunur. Bəli, bəli. Azərbaycanda istehsal özünü Ağ neft. Azal oil. Azal TS1. TS1. Gət qardaş bunu zapraq eləyək. İcazə almalısınız. İcazə ilədir. Yaxınlaşmaq üçün icazə almalısınız. Bəli, gəlir. İcazə alınmalıdır. İcazə verildi. Hər şey burada icazə ilədir, nizam intizamlandır. Yanacaq doldurmaq üçün də icazə almaq lazımdır. Artıq sən gəl. Bu nədir? Bu nədir qardaş? Bu yer üstü, yerdə onu yoxlamaq üçün. Yoxlanış üçün. Və bunun 2 dənə akkumulyator olduğu üçün o çox zəifdir. Yəni bu ancaq startda və birinci zapuska. Yəni, başa düşdüm. Ona görə yerdə yoxlamaq üçün havadan enerji verilir. Yüzdə nə qədər yandırır bu? Onu 300-dən çağırırız. 300-dən 300-ə yarız. 300. 200. Kami. Yüzdə nə qədər yandırır bu qardaş? Salam. Yəni 1 saat. 1 saat nə qədər yandırır? 1 saat 400 kilo. 400 kilo. 400 kilo. 500 litr yandırır. Bir sual, bir də mühərriklidir. Bir də sual, maksimal sürət nə qədədir? Maksimal sürəti 312. Pilot sizsiz? Bəli. Pilot sizsiz? Bəli. 312 ilə gedir. Artıq yanacaq doldurulur, gördüyünüz kimi. Verin takım verir. Buna hara takma? Tok yoxdur. Buna hara takmalıyam? Mən iş axtaranam. Yanacaq gəlir. Onu yoxlayırlar. Yanacağı yoxluyor. Bəli. Baxır, pilot baxır. Bir dənə qəsir onu iyinəyim onu. İyi yaxşıdır. Hə, artıq uçuşa hazırdılar. Pilot qardaş, adın nədir sən? Samir. Kamil, mənim adım Fəriddir. Neçə ildir pilotluq edirsən? 3 il yarım. Necə işdir? Əla. Göydə özünə iş tapmışsan da. Tapmışam. İş həmişə var, iş yerdə də var, göydə də var. Əlbəttə. Bütün gün ayaq üstə olursan, ayaq üstə deyirəm. Oturursan amma ayağın yerdən hündürdə olur da. Bəli. Neçə il təcrübə keçmişsən bu işdə? Aviasiya akademiyasında oxumusan, ha? Bəli, 5 il aviasiya akademiyası, il yarım təcrübə. Ondan sonra da ki 6 müxtəlif ölkədə təzədən kurs keçmişəm. Kurs keçmişsən, bəli. Maşallah. Sağ ol. Maksimal neçə sürmüsən? Maksimal o küləyin sürətindən asılı. O 100 ilə 80 ilə gedirsən? Yox, yox, çox 300. 300 ilə gedirsən, maşallah. Radara düşmürsən qardaş. Radara düşmürsən. Hə, artıq doldur qardaş, ver. Kömək eləyim sənə. Yanacaq sənə dolur. 825 litr vur. Yanacaq doldurma məntəqəsinə gedib diriyə. 10 litr. Qardaş, 825 litr vur. Polnu bax. Bu helikopter artıq təlimə gedir, uçuşa gedir. Birazdan bizim üçün də xüsusi bir helikopter ayrılacaq. Biz onu özümüz qaldıracağıq yerdən. Əli necə yerdir? Maraqlıdır sənə. Hə? Yaxşıdır. Ayas necədir? Nurlan necədir? Yaxşıdır. Yaxşı olmalıdır. Artıq mən burdan uzaqlaşıram. Helikopter qalxır. Pilot kabinəyə daxil olur. Mən isə keçirəm ikinci anqara. Orada digər texnikalar var. Bu qalxsın. Ondan sonra keçirəm ikinci anbara. Orada da sizə maraqlı görüntülər təqdim edəcəm. Sonra isə gedirəm helikopter yumağa. Diqqətiniz bizdə olsun. Bura isə, hörmətli izləyicilər, növbəti anqardır. Çox nəhəng bir yerdir və anqarın rəisi buradadır. Həm söhbət olacaq. Salam. Salam.
salam. Adım Fərid, iş həmşəvardan. Baş direktorun müavini, helikopter servis şirkətindən baş direktorun müavini Şaxmur Məhərrəmov. Şaxmur müəllim, iş var? İş həmişə var. Biz sizi çoxdan gözləyirik. Axırı gəldik. Gəldik. İşi başlamamışdan qabaq mən bəzi təhlükəsizliyə əlaqədar sizə məlumat verim. Gəlin hərəkət eləyə danışaq. Hə. Gördüyünüz vertolyot Rusiya istehsalı olan 1008 AMT vertolyotudur. Bura Şərq texnologiyası departamenti adlanır. Bəli, bu şirkətimizdə iki sahə var. İki sahə deyəndə Şərq və Qərb. Bu da Şərq sahəsidir. Burada Şərq. O deməkdir ki, Rusiyada istehsal olan vertolyotlar yerləşdirilir və burada təmir olunur və uçuşa hazırlanır. Bu vertolyot 2009-cu ildə alınmış yeni vertolyotdur. Mi-8 AMT-dir. Sərnişin. Sərnişin daşınmaq üçündür. Neft daşlarında sərnişin daşıyır. Sərnişin daşınları. Baxa bilərik də içərisinə. Bəli, buyurun. İçərisinə baxır. Hazırda nəsə iş gedir burada. Bəli, bəli. Uçuşa hazırlıq işləri. Gəlin uşaqlar, gəlin içəri. Bu sərnişin helikopteridir. Şərq texnologiyası. Şərq texnikası. Texnikasıdır. İçərisində 28 nəfərə qədər sərnişin daşımaq olar. Və bu vertolyotla hal-hazırda uçuşlar yerinə yetirilir daimi. Tezən motorda nəsə iş gedir. Gedir, mən kömək eləyim. Bəli, bəli. Salam qardaş, nə tərsən? Salam. Adım Fəriddir. Növbə rəisisiniz. Bəli. İndi içəri daxil olduq. Bəli. Əli gəl. Biz müğayyət olmuruq, açın bunu. Hə. Bunu bağlı belə elə. Bunu qoyacaqsınız bura. Sonra bura qoyuruq. Qoyuruq, bir də yıxardıq. Hə, bura qoymalıyam. Hə, helikopterin üstündəyəm. Salam qardaş, necəsən? İzləyirsiniz? Sizə bir dənə əvvəlcə məlumat vermək istəyirəm ki, bizim mühəndis texniki heyət məlumat üçün 90-cı ilə qədər bizdə Azərbaycan spesialistləri, milli kadrlara orada 1-2 nəfər ola bilərdi. Üstünlük verilmirdi. Hal-hazırda bizim Milli Aviasiya Akademiyamız çox inkişaf edir. İnkişaf edir. Bəli, bu gün Azərbaycanın mühəndis texniki heyəti bütün dünyanın hər yerində işləyir və onların qiyməti mən hesab edirəm ki, xarici spesialistlərdə mütəxəssislərdən daha artıqdır. Halal olsun, işiniz həmişə olsun. Sağ olun. Bu gün Milli Aviasiya Akademiyası bizim üçün lazım olan mühəndis texniki heyəti hazırlayır. Ən yüksək səviyyədə. Və bunlarda bir növbə rəisi Fərman və İlxandır. Bu gün indi mühərrikdən uçuş qabağı işlər gedir. Mühərrikə baxış keçiriləcək. Nə iş görürlər, nə baxış keçiriləcək, yoxlama keçiriləcək. Bəli, birinci burada motora giriş, bu motordur. Bu motor budur. Helikopterin motoru budur. Bəli, bu motor Zaporoj, Ukraynanın Zaporoj şəhərində hazırlanmış mühərrikdir. İki mühərriki var. Bir də baş reduktor, baş reduktordur. Və mühərrikin giriş hissəsi qoyulur hava təmizləyən qurğudur. Onu təmizləməliyik. Hər gün səhər tezlənər bunu açılır. İndi sizin köməkliyinizlə açıb təmizləyir. İndi baxılacaq. Yaxşı. İlxan bir dənə aç. Siz açın. Siz texnikası. Yox, bir yerdə açaq. Bir yerdə açaq. Mən həyatım boyu təsəvvür eləyə bilməzdim ki, helikopterin motorun qarşısında yanım və pərlərin üstündə ayaz dayanıb bizi çəksin. Hə, boşaldın açaq. Əsas mühərrikdə gücü yaradan kompressor. Havadır. Hava filtrini təmizləyirik də belə aydın. Yox, kompressordur. Kompressor nə edir? Buradan girən havanı, bu hissədən girən havanı sıxır, onun davriyensinin təzyiqi artırır və verir yanma kamerası garantili orada. Və orada alışma gedir. Ya, bu mühərrik teplabı siliyi çevirir mexaniki enerjiyə. Fırlamanı verir. Valla da verilir reduktora. Reduktorda üstündə qoyulmuş bu aqregatlar, bu vertolyotu qalxızan pərlər budur. Bəli, bəli. Onların sayəsində onlar qalxızır. Onların gücündə. Mühərrikdə isə yaranan enerji, teplovo enerji çözülür, kinetik enerjidən mexaniki enerjiyə çevrilir. İndi o fırladı oradan. Kinetik enerjidən mexaniki enerjiyə çevrilir və onun pərlər fırlanır və turbin fırlanır. Onun nəticəsində əmələ gələn aydanı silə. İndi fikir verin. Baxın, siz fikirlə ora baxın, filtra bax. Pərlər fırlanır. Və o orada yoxlanır. Onların səsinə heç bir yerdə orada patçibniklər o üstündə oturan balın baxmaların səsi necədir? Yenə deyirəm ki, aviasiya var idi. Var olacaq. Aviasiya bu gün keçinmək mümkün deyil. Biz hələ bu aviasiya texnikalarını Qarabağda işlər görəcəyik. İnşallah. Bu vertolyotlar Qarabağda olublar. 1008 tipli vertolyot olub. Hələ biz orada da olacaq.
Və orada biz qaçqınları orada yerləşdirməyə və digər işlərdə bu vertolotlar ən əsas vasitə kimi istifadə edəcək. İnşallah, qələbə çox yaxındadır, inşallah. İnşallah. Uçuş heyəti 3 nəfərdən ibarətdir. Kapitan, ikinci pilot və bortmexanik. O birilərində neçə nəfərdir? Onlarda 2 nəfər. 2 nəfərdir. Bəli, bəli. Çünki burada bu vertolotun işinə görə 3 nəfərin olması mütləq lazımdır. Çünki hər birinin öz işləri var. Qeyd edilmiş vertolot, biz oturduğumuz kabinada həmin bu vertolot ən standartlara uyğun müasir aparatlarından təchizat olub. Burada lokator, GPS, hər şey var. Bu gecə gündüz havanın vəziyyətin asılı olmayaraq uçuş yerinə gətirə bilər. Qaranlıqda necə görür? Faralar var, yoxsa necə? Qaranlıqda bunların özlərini, bunların həm qaranlıq faralar açığı pasatkada, oturacaqda istifadə olunur. Göy şəraitində bunları işıq yanması nəyəfədir? Bunların spesial radio navigasyon aparaturası var. Navigasiya özü yol açır buna. Bəli, özü göstərir ki, hansı kursları var. Bunları da görürsünüz, indi burada siz göstərə bilər. Bu da bunlar. Bəli, onlar onun hansı istiqamətdə gedməyi göstərir. Artıq pilotun işi olur ki, qaz basıb sağa-sola eləmək. Bu da üfüqi vəziyyətdə, vertolyotun hansı vəziyyətdə olmağını göstərilir. Bu, başa düşdüm, həmin... başa düşdüm. Salam əleyküm qardaş, necəsiz? Bura avto yuma məntəqəsi deyil, bura helikopter yuma məntəqəsidir. İndi mən gedirəm bu helikopteri yumağa. Adınız nədir? Adım Rüfətdir. Rüfət, hava gəmisi mühəndisi. Mühəndissiz, həm də bunun yuma işinə baxırsınız. Qulluğu siz göstərirsiniz. Azərbaycan xidmətində yuman işin başqa işçilər edir. Mənə görə siz görürsünüz. Sadəcə olaraq biz mühəndis olaraq nəzarət edirik. Mühəndis olaraq nəzarət edirik. Mən yuyuram. Öncədən deyim ki, çalışın ki, şlankın azı 2 metr məsafədə tutun. Belə yumalıyam da, hə? Bəli, bəli. Yox, onlar indi suyu verəcəklər. Deyən, hələ yox. Belə tutun. Başlayın. Bir dəqiqə. Su ver qardaş, suyu ver. Bir helikopter. İçəri tərəfə qurmayın. İçəri olmaz. Yansıqsın. Qorxma Əli, qorxma Əli. Ola nə su alacaqsan, nə olacaqsan? Yan səslərlə. Hə? Yan tərəflərlə. Bir qədər qabağa gidiyor. Tərləri yox. Tərləri yumaq olar, ancaq qarşı tərəfdə yumaq lazımdır. O tərəfdə. Bəli. Saxla, saxla. Çox içəri vurma. Yaxşı. Bələd, bugün bələdçilik ilə mənə bu təyyarə haqqında məlumat verir. Bu sonuncu anqar buradır. Bəli. Deyəsəm, bu təlim üçündür bu, yoxsa nə üçün nəzərə tutulub bu təyyarələr? Bu təyyarə Amerika istehsalçısı, bəli. Amerika istehsalıdır. Amerika istehsalçısı Cessna şirkət tərəfindən istehsal olunubdur. Bəli. 4 nəfərlik bir ekipaj. Bir ekipaj. Bir pilot. Bir pilot. 2 pilot ola bilər. Bir pilot. 3 sərnişin. Amerikan kinolarındakı təyyarələrdən. Bəli, Amerikan kinolarında göstərilən balaca təyyarələrdən. Balaca təyyarələrdən. Elə bir bunlardır. İki qapıdır da. Bəli, arxaya keçmək lazımdır. Bəli. Gəl bir göstər, Əli, zəhmət olmasa isərsin. Sükanı da. Bəli. Sükanı da təyyarə sükanıdır, baxın. Bu neçənci ilin istehsalıdır? 2012-ci ilin. 2012-ci ilin istehsalıdır. Pilotlar əvvəl bunda öyrənir, sonra keçirlər helikopterə. Hansı daha rahatdır? Hansıdır, rahat olmağını bilmərəm. Hə. Çünki mən pilot deyiləm. Pilot deyilsiniz. Amma ki, bu yüngül təyyarə olduğu üçün məncə bu rahat olar uçmağa. Rahat olar, hə. Almanyada bunlar, deməli,
Centurion mühərriki, hündəki Continental dizel. Maşın mühərriki. Maşın mühərriki. Dizellə işləyir. Bəli. Adi maşın mühərriki, 2 motor. Bəli. Mən də maşınımla eyni motordur, amma bu uçur, o hərəkət eləyir. Dizel 2 motor. Dizel 2 motor. Benzin də az yiyir. Dizel də az yiyir. Bu qardaşdır, kursantdır, hə? Bu qardaş bizim işçimizdir. İşçinizi texniki. Xottasın, bir bunu... Biraz uzaq mühərriki işə salansın. Otura bilərəm onun yanında? Otura bilərsiniz, buyurun. Yaxşı, oturum onun yanında. Hərəkət elətdirəcək yoxsa? Hərəkət yox, yəni işə salacaqdır mühərriki. Hə, yaxşı. Helikopter nəqliyyatdırsa, deməli onun VIP-si də var. Bu günü tam dolğun yaşamağa söz vermişəm. Bayaq helikopteri idarə etdimsə, indi isə bura VIP sərnişin kimi minəcəm. Onu da deyim ki, məşhur fransız aktyoru Gerard Depardieu, Türkiyəli pop ulduz Tarkandan sonra bu helikopterə mən də minirəm. Əladır, gələcəyin nəqliyyatı. Bəli, mən hal-hazırda VIP bir salondayam. VIP bir salondayam, amma VIP helikopterdəyəm. Bura helikopter salonudur. VIP helikopterdir. Qonaqlar, VIP səyahət etmək istəyənlər və bahalı əyləncəni sevənlər bu helikopterlərdən istifadə edirlər. Əgər siz də bu helikopterlərdən istifadə etmək istəyirsinizsə, komfort yaşamaq istəyirsinizsə, ekstrem yaşamaq istəyirsinizsə, Silkway Helikopter kompaniyaya müraciət edin. Salam Əmir müəllim. Salam, xoş gəlmisiniz. Adım Fəriddir. Siz buranın səhv eləmirsə baş pilotusunuz, ağsaqqallardan birisiniz. Zabrat aeroportunun deməli şef pilotu. Şef pilotu. Ay şirkətin şef pilotu. Ora haradır? Diqqətimi çəkdi. Naviqasiya mərkəzi deyəsən. Bura deməli havada havanı idarə etmə. Havadan idarə etmə. Bəli, bəli. Elə bir bütün koordinatları o mərkəz verir. Bəli, bəli, oradan məlumat pilot oradan alır. Pilot məlumatı oradan alır. Bura nədir? Bəli. Haradır? Deməli bu bizim av şirkətimizin pilotların deməli qərargahıdır. Qərargah burada. Uçuş xidməti. Keçəyim bura. Buyurun. Neçə il pilot olmuşsunuz? 79-cu ildə. 79-cu ildə. Neçə il pilot işləmişsiniz? Hələ 79-cu ildə. Neçənci ilə qədər pilot olmuşsunuz? Təqaüdən. Hələ indi də pilot. Pilotsuz indi də? Bəli, indi də uçurum. Çətinlik nədədir bu işdə? Ağırlıq nədə görürsünüz? Məsuliyyət. Məsuliyyət. Necəsiz? Adım Fəriddir. Salam. Salam. Bu otaqda pilotlar asudə vaxtını keçirirlər. Həm asudə vaxtını keçirirlər, həm də bu ekipaj deməli bizim heyətimiz tibbi tapşırıq nə əlaqədar olan növbədədir. Göydə iş var. Yalnız sizin işinizdir. Mənim uşaqlıq arzularım olub. Pilot olmaq. Artıq uşaqlıq arzunuza çatmışsınız. Çoxdan çatmışsınız. Övladlarınızdan bu işə həvəs olan var mı? Bəli, oğlum indi hal-hazır akademiyada oxuyur. Oğlunuz da pilotdur. Pilotdur, bəli. Oxuyur. Səhv eləmirəmsə, pilotların daha çox övladları bu işə can atır. Qan çəkir. Qan çəkir də. Qan çəkir. Sözsüz. Yaxşı, işiniz həmişə olsun. Allah ömür versin. Təşəkkürlər. Sağ olun, sağ olun. Mən deməli burada işləyirəm 65-ci ildən. 65-ci ildən burdasınız. 50 ilə yaxındır. Maşallah, maşallah. 3 aydan sonra. 3 aydan sonra 50. 82-ci ildən də. 82-ci ildən siz. 75-ci ildən işləyirəm. 75-ci ilə. O zaman pilotlar. Ümumilikdə uçmaq necə istəyir? Uçmaq gərək uçuşu sevəsən. Uçmağa görə gələsən. Ancaq ki pula görə lazım deyil. Onda sənətkar deyil. Kim ki sənətini sevir, o yaxşı sənətkardır. Ona görə mən hələ uşaqlıqdan sevirdim ki uçmağı. 65-də gəldim bura, 65-dən hindiyəcəm burada işləyirəm. Gör, deyirlər ki bir insan bir iş yerində 5 ildən 10 ildən çox işləyə bilməz, bilmir, indi işləyə bilmir. O da insanın özündən asılıdır. Həvəsi olmuş ki işləyə bilmir. Baxın belə insanlar var. İş həm işə var, amma işi sevəsən gəlir. Yəni qadır, amma işi sevəsən. Sevdin heç yana getməyəcəksən. İş belədir ki, yenidir deyə bilər. Mən əvvəllər də deməli sportla məşğul idim. İdmanla məşğul idim. İdmanla, bəli. Sualtı üzgüçülüklə. Necə oldu suyun altından göyün üzünə qalxdınız? Allah bizim işimizdə hər dəqiqəsi, hər saniyəsi riskdir, ölümlə bərabər olan bir sənətdir. Ona görə bu sənətdə işləyənlər ancaq bu sənətin fanatlarıdır. Nə qədər bizdə Xəzər dənizi var, nə qədər bizim buruqlarımız var, nə qədər bizim Azərbaycanın qızıl yatağı var, qara nefti var. Biz üçün iş həmişə var. Pilot olmaq çox adam istəyir. Amma hər adamın qismət olmur. Pilot olmaq Allah vergisidir. Yəni Yaşar müəllim dediyi kimi, pilot görək heç bir şeyə qorxmasın. Ağıllı olsun, şücaətli olsun, bilikli olsun.
həm də soyuqqanlı olsun. Neçə ildir bu sənətdəsiniz? Mən 40 ildir bu sənətdə işləyirəm. Həmsin, biləsiniz ki, mən 92-ci ildə Qarabağ döyüşlərində könüllü özüm getmişəm. Yəni getmişəm deyəndə ki, bizim göndəriblər, göndərişlə gedin. Müstəsna rolumuz olub. O hərbi hava qüvvələri yaranmasında 17 nəfər pilot olmuşuq. Yeri döyüşmüşük, neçə şəhid olublar, milli qəhrəman olublar. Allah rəhmət. Biz sağ ol qalmışıq, yenidən qayıtmışıq doğma zabitimizə. 5 dəfə Qarabağda vertolyot vurdular. Sizin? Mənim vertolyot 5 dəfə. Hər il bir dəfə. Axırıncı dəfə vurulanda necə sağ çıxırdınız? 2 Allah sağ olsun. Allah sağ olsun. 274 deşik vardı mərmi deşikləri. Sizin o həyəcan hissi mən təsəvvür eləyə bilmirəm. Yəni sakit olsan. Sakit ol. O gərək o vaxt bariyeri geri keçsin. O gərək bariyeri sakit kəsəsən ki, soyuqqanlı olmasın. Allah saxlasın səni. Əgər ki, həyəcanlı oldun, özünü itirə bilərsən. Allah ömür versin. Abi. Yaxşı, mən gedim. Burada işim çox. Çox sağ olun. Can sağ olun. Sağ olun. Çox şadıq, görüşürüz. Sağ olun, təşəkkürlər. Bura isə qeydiyyat bölümüdür. Artıq geyimimi görürsünüz. Burada uçuşa hazırlıq prosesi gedir. Burada xidmət rəisi var. Salamünaleyküm. Salamünaleyküm Elman müəllim. Necəsiz? Çox sağ olun. Siz necəsiniz? Mən nə işləyə bilərəm burada? Gəl ondan danışaq. Artıq sərnişinlərdir. Salamünaleyküm. Hal-hazırda sərnişinlərimiz var, neft daşlarına uçanlar. Neft daşlarına gedirlər. Bəli, neft daşlarına. İndi mən registrasiya bölümündə, qeydiyyat bölümündə işləyə bilərəm. Bəli. Problem yoxdur. Salamünaleyküm. Bu sərnişin manifestidir. Manifest. Sərnişin manifestidir. Bu sərnişin tərəzisidir. Bu isə baqajın çəkisini göstərir. Anladım. Hal-hazırda qeydiyyat verək, başlayaq qeydiyyata. Başlayaq, başlayaq. Sərnişinlər bir-bir gəlsinlər. Salamünaleyküm. Adın? Xancani Elşən. Bir dəqiqə tələsmə. Zəhmət olmasa yükü bura qoyun. Özünüz də bura çıxın. Siz qardaş 79 kilo 6 qramsız. 79, 6. Yükünüz 4 kilo 400. Nəyi daşımaq olar, nəyi daşımaq olmaz hava gəmisində? Ümumiyyətlə, hava gəmisində daşınması qadağan olan əşyaların sayı çoxdur. Təhlükəli yüklərlə başlayır. Digər qırıcı, kəsici və yaxud başqa maddələrdən. Yəni onların siyahısı var, çox olur. Yəni, əsasən, kamera aparmaq olar? Bəli, kamera olar, lakin kameranın batareyası çıxmalıdır. Mütləq ayrılmalıdır. O da çəkmək olmaz da. Tutaq kimsə həvəskar çəkmək işləmək istəyir olmaz. Yox, yox. O yalnız icazə ilə. İcazə ilə. Görürsünüz. Hə, minik kartıdır. Bəli, bu minik kartını yazıram. Minik kartında hər şey yazılır. Xancani. Adı, Xancani. Xan. Elşən. Elşən. 65. Bunu qızdırmalıyam da. Verirsən sənə mən. Buyur qardaş. Sən sənəli. Bunu bas. Bunu basın. Basın. Hə. Getdi yüklər yoxlanışa. Qardaş buyur. Salam eləşim. Əliyev Rövşən. Buradan elan verməliyəm son olaraq. Bəli, elanı niyə elan verir? Nə deməliyəm? 18.39, hörmətli sərnişinlər. Hörmətli sərnişinlər, 18.39 reisi ilə uçan neft daşlarına Minik başladı. Bəli. Hörmətli sərnişinlər, səsin nədir? Hörmətli sərnişinlər 18.39 reisi neft daşlarına uçan helikopterə minik başlandı. Biz də gedirik minməyə. Bəli. Hə, getdik. Bunu söndür ama. Gəl. Bu uçanların siyahısıdır. Biz və heyətimiz bura daxildir və digər sərnişinlər yoxlamadan keçirik. Salamünaleyküm. Adım Fəriddir. Simran adım. Yoxlama üçün. Zəhmət olmasa cibizdə keşələri çıxardıq, biz pəncəyici bir kəməriz açıq. Bizdə qadağan onu keçir, onları varsa... Heç nə yoxdur, qardaş. Mikrofon da çıxardın. Necə danışın bən? Keçəməz. Danışmayın. Aparata mikrofon keçirəm. Burada deməli dayanırsan üzü belə əllər qalxır. Bura VIP zalı deyəsən. Bəli, bura bizim VIP zalımızdır. VIP müştərilər burada yaxşı kreso olardı bunlar. Elə buradan da birbaşa çıxışa buradan qapı var. Bəli, bəli. Buradan çıxışa gedirlər. İndi biz bəlkə buradan çıxaq nə olar ki? Problem yox. Ola. Bizə VIP olmaq üçün. Çay kofe ilə təşkil edeyim sənə. Yox, sağ olun. Yaxşı, onda biz buradan uçaq. Gedə o bir tərəfi göstərək də.
gedək Ozan briefingə baxaq. Bəli, çünki biz lüks sistemiyik. Heç bir problem yoxdur. Gedək briefingə baxaq, baxaq oradan. Məlumat alaq. Eybi yoxdur. Sonra VIP-də çıxarıq. Gəl şalan, gəl. Burada gözləmə zalıdır. Bəli, burada təlim keçirsiniz. Video təlimat otağı. Burada sərnişinlər əyləşir. Ondan sonra helikopterdə təhlükəsizlik video təlimatı ilə tanış olurlar. O zaman sərnişinlər də gəlsin, bir qısa məlumat verin. Bizim heyət də var. Uşaqlar diqqətlə qulaq asın. Nə var, nə yox. Diqqətlə mayfara baxaq. Tak, burada sərnişinlərə yenə də video təlimat göstərilir. Buyur qardaş. Bunlar nə üçündür? Bunlar deməli xüsusi qoruyucu jiletlərdir. Allah eləməsin bir hadisə baş verəndə suya enəndə və yaxud başqa bir avariyalı fasadka qəza enişi eləyəndə bunlardan istifadə olunur. Nəyə görə? Suda bunlar batmır. Həm də ki burada bayağı briefingdə gördüyünüz kimi burada belə bir halqa var. Halqanı artıq çəkəndən sonra bunlar şişir. Hə, başa düşdüm. Şişir şal şəklində və sizi saxlayır. Dənizin üzərində, suyun üzərində. Operatorlar, zəhmət olmasa kameranı çıxardın, söndürün kameranı, siz də geyinin. Hörmətli sərnişinlər, buyurun qulaqcıqlardır. İstifadə elədikdən sonra sizə qalacaq. Buyurun, buyurun. Nurlan, buyur. Taxaq bu qulaqcıqları. Belə yavaşsa. Bilirsən, ha? Ha? Bu qulaq, günün bu qulaqcıqlardan taxmaqdır da. Getmədiyim zaval yoxdur. Gəlin. Gəlin qardaşlar, buyurun. Bir-bir. Zəhmət olmasa keçin. Avtobusa minir, hərəkət edirik helikopterə tərəf. Bəli. Yavaş-yavaş. Bir-bir gəlin. Burada sən düşüb, özün bir-bir... Bir-bir zəhmət olmasa. İstiqaməti göstərirsin. Gəlin. Minir, növbənin zəhmət olmasa minir. Buyur, qardaş. Ehtiyat olacaq. Mesela bir-bir. Gözlüyüm. Bizim işimiz bununla da qutaraq. Geçib oturum. Bir tonata əyləşib, gedirik işimiz. Yaxşı, oldu. Təşəkkür edin. Sağ ol. İndi pilotlar qol çəkməlidir bu manifestdə. Zəhmət olmasa qol çəkərdiniz. İmza atın. İmza atın. Təşəkkürlər. Bunlar da qalır məndə. Hal-hazırda kesin pilotlarla həm söhbət olun. Diqqətiniz bizdə olsun. ATV-nin efirində iş həmişə var. Davam edir. Salam əleyküm. Bəli. Necəsiz? Çox sağ olun. Bəli elədir. Adım Fəriddir mənim. ATV-nin iş həmişə var proqramındanam. Bugün sizin haqqınızda veriliş edirəm. Neçə ildir pilotsuz? Təxminən 8 il. 8 il. Adınız nədir? Dimitri. Burada hələ oturmaq özü də bir işdir. Burada, burada oturmağı bilmək lazımdır. Artıq rahat müsahibə apara bilərik. Kabinə 2 nəfərliydi, 3-cü nəfərə yer yoxdur. Mən bir artıqam burada, bunu qoymuram mikrofonu. Helikopterlər var, 2 nəfərli. 2 nəfərli helikopterlərdir. Gündə neçə saat göydə olursunuz? Gündə olur restdən asılı da. Ya rest çox iş çoxdursa 5 saat olursa 5-6 saat. 5-6 saat göydə olursunuz, yerlə ayağınız üzülüşür. Maşallah bizdə texnika, helikopterlər təhlükəsizdir. Bəli, təhlükəsiz. Amma yenə də insanın içində biraz fobiya olur. Amma bilirəm ki siz o qorxunu yemisiniz. Sizdə qorxu yoxdur. Göydə iş var. Göydə iş ancaq pilotun da hansı ki etibar olunduğu hava gəmisinin düzgün istifadə eləmək. Sual verim sizə. Bu qırmızı düymə nədir? O fuel valve, ingiliscə fuel valve, pajarnik kran bizim dildədirsə, rus dilində bizim dildədirsə ki, təhlükəsizlik kranıdır. Yəni, alışmaya doğrusu bu. Birinci, Allah görsün bir şey baş verəndə onu söndürmək lazım. Yəni, yanacaq mühərikə daxil olmasın. Anladım. Sonra bu düymə nədir? MKR. Bu istifadəsiz düymələrdir bunlar. Hansı ki, yanlı düymələr. Bu KGV, nəm? Bunlar bu FMS blokudur. Bunu istifadə etmək üçündür. Anladım. FMS. Bu rul budur.
Bu Ruskul Pravleniyadır. Bu deyəndə Ruskul Pravleniyadır. Sizin işiniz burada nədən ibarətdir? Bunu hava gəmisini sağa-sola fırladırıb, düzgün endirmək. Mən başa salında biraz məlumat olsun. Mən hara gedirəm, işləmək istəyirəm. Tutaq ki, ilkin nə bilməliyim, nə inəməliyəm? Bunu aşağı verməliyiz, birinci bunu aşağı verməliyiz. Bu aşağı səviyyədə qalır. Bu mühərriklərin gücünü artırır, azalır. Pərlər nə vaxt aktiv olur? Pərlərin, lopaslar hansı ki? Pərləri indi aktiv eləyə bilərsiniz, yoxsa yox? İndi aktiv etmək olar bəli. İndi aktiv eləmək olar. Operatorlardan xahiş edeyim. Uşaqlar, ehtiyatlı olun, pərlər hərəkət eləyir. Qapını deyin, bağlasınlar, yoxsa açıq qalmaz. Problem yoxdur. Problem yoxdur. Pərləri hazırda hərəkət elətdiririk. İnşallah. Sonra da pedallar var ki, hansı ki, vertolyotu sağa-sola döndərməkdən ötürü. Onlarsız da döndərmək olar, ancaq radius məsafəsi yekə böyük alınacaq. İndi mən heç nəyə əl vurmuram, siz xop duyun, mən də göstərim. Udamaqdan ötürü, bu lopaslar yoxlamaqdan ötürü, biz əl vurmuyun, xahiş edirəm. Heç nəyə əl vurmuram, xoşsa. Biz nasu qoşuruq, hansı ki, əlavə nasu, yoxlayırıq sistemi. Sistemi yoxlayırıq. Bu burada nəzə, hansı ki, bu vibrasiya, hansı ki, upravliyyat edir, bu mesaj sistemi idarə edir. Nurlan, üçkanı verir qabağa, baxın lopası. Artıq yavaş-yavaş hərəkət eləyir. Baxın. Telerikamı götürür. Bir versin. Siz niyə sağa-sola eləyirsiniz ki, oğlum? Onu yoxlayırıq, üçdən qabaq. Üçdən qabaq. Bax, bu tərzdə onu biz yoxlayırıq. İki rul birdən fırlanır. İndi yoxlayırıq. Hər noktada qoyuruq. Hər şey yerindədir. Kollektivi qaldı, bax, soldakini qaldırır. Bunu qaldırmalıyıq, qaldırırız yavaş. Bax, dəyişlik. Qaldırırıq. Rüçkanı veririk tam qabağa tərzdə. Bir salırıq aşağı, pərlər dəyişirik. Saldım aşağı. Bir rüçka qayıdır dala. Görürsən, pərlər qalxdı yuxarı. Pərlər yavaş-yavaş qalxdı. Rüçkanı qoyuruq centra. Centrda qoyduq, sonra pedalları yoxlayıq. Pedalları arxa yoxlayıq. Pərlər dəyişilməlidir, öz uğurunu dəyişməlidir. Arxa pərlər gedir. Rulevoy vintage. Arxanı görən bir küsü yoxdur ki, arxanı görməsin. Yox, yox. Yox, yox. Onu ancaq çəkə bilər. Ama belə dəyişim yoxlayıq. Düyməni bastınız. Söndürdük. Söndürdünüz. Bu bizim iş sxemamızdır, iş yəni iş quruluşumuzdur, hansı ki biz gündəlik bu işləri yerinə yetiririk. Mühərrikləri işə salmaqdan ötürü hamısı çəkilməlidir, biz mühərrikləri işə salmaqdan ötürü. Hamı çəkilsin artıq, komanda verək. Bəli, komanda veriləcək ki, hamı çəkilsin, şu mühərrikləri işə salmaqdan ötürü. Verək komanda, hamı çəkilsin, zəhmət edirsiniz. Ancaq qaldı ki, yəni sizin burada oturmağınız düzgün deyək ki, yəni mən mühərrikləri işə salmaqdan ötürü. Mən gələ düşməliyəm. İkinci pilot oturmalıdır yerində. Mən düşürüm o zaman, ikinci pilot gəlsin. Görürsünüz, mənə burada iş yoxdur. Zəhmət olmasanız, yaxşı qardaş. Sağ olun. Sizi işə salın, biz də oturmuşuq arxada. İnşallah yol boyu həm söhbət olarıq. İnşallah. Hə. Bəli. Dedilər ki, sən burada işin yoxdur. Sənliyi deyil. Və mən gedib sənin için kimi əyləşirəm və yolumuza davam edirik. Uşaqlar, siz də gəlin keçin. Gəlin keçin. Kameramızı vermişik buradakı texniki işçi qardaşa. Qardaş yaxşı çəkə. Biz çünki təyyarədə olduğu, helikopterdə olduğumuz üçün bizi çəkən olmayacaq aşağıdan. Aşağıdan sənə əmanətdir. Bu kadrlar sənliyidir. Adın nədir? Murad. Kadrlar Muradındır. Yaxşı, biz getdik. İş həmişə var. Və son hazırlıq başa çatır. Pilotlar nəsə qeyd aparırlar, bilmirəm amma nə yazıb pozurlar. Və son olaraq köməkçi pilot Dimitri nəsə yazır, monitordan qeyd aparır. Burada səs-küy olduğu üçün bu formada danışıram. Çətin prosesdir. Bir helikopter birbaşa qalxa bilmir. Müəyyən tapşırıqları yerinə yetirmək lazımdır. Getdi, getdi. Pilot son olaraq müəyyən düymələri basır. Bir-birləri ilə komanda ilə işləyirlər. Çox diqqətlidirlər. Yerdən yavaş-yavaş uzaqlaşırıq.
Getdi, əla, əla. Super. Binanın üstündən keçirir, bura bax. Qəşək. Sual vermək olar? Hə, danışa bilərsiniz. İndi biz hansı ərazidə hərəkət eləyirik? Hansı ərazidə hərəkət eləyirik? İşte Kürdəxan ərazisidir. Kürdəxanıdayıq. Çox maraqlı. Hava limanı ətrafında hərəkət eləyirik. Nurlan necə idi? Super. Super, xoşun gəldi. Bəli, hörmətli izləyicilər, biz İşəmşə varıq. Azərbaycanda ilk dəfə olaraq bu çəkilişi biz həyata keçirdik. Artıq biz yerdəyik, ayağımız torpağa dəyir. Qısa bir səyahət elədik, maraqlı oldu. Helikopteri dayandırandan sonra da qeydiyyat aparırlar. Yazı pozu işləri gedir. Hə! Gəldi. Hörmətli izləyicilər, səyahət elədi, gəldi. Pilotumuz buradadır. Gəlin aşağı, gəlin aşağıda söhbət eləyək. Gəlin, ver tutun mikrofonu, ver qardaş. Necədir? Çox gözəl, çox əla. Azadır ki, siz razı qalın, sizin xoşunuza gəlsin. Biz razıyıq, həqiqətən. Çox əla uçduq. Hiss eləmədi ki, helikopterdə idi. Naşıqdan takmışıq, səs heç eşitmədik. Sağ olun. Can sağ olun. Teşəkkürlər üçün iş həmişə var. O düzdür, amin. Təşəkkürlər, sağ olun qardaş. Sağ olun, uğurlar, uğurlu uçuşlar. Sağ olun qardaş, sağ olun. Bəli, hörmətli izləyicilər, bugün mən Silk Way Helikopter Servisdə idim. Diqqətiniz üçün təşəkkür edirəm və bugün siz aeroportda çalışan işçilərin iş prinsipini gördünüz. A-dan Z-yə sizə bütün işləri göstərdim. Dedim ki, iş həmişə var və bugün onu qeyd elədim ki, iş təkcə yerdə yox, hətta göydə də iş həmişə var. Pilotların işini göstərdim. Bilmirəm, maraqlı alındı yoxsa yox, bunu siz qiymət verəcəksiniz. Gələr həftə görüşərik. Silk Way Helikopter Servisin rəhbəri Azər müəllimə təşəkkür edirəm və buradakı bütün işçilərə sağ ol deyirəm. Sonda bir onu qeyd edeyim ki, burada VIP helikopterlər var. Və o VIP helikopteri sizə göstərdim. O VIP helikopterlərdən istifadə eləmək istəyirsinizsə, əgər siz də sifariş verib şəhər gəzintisi eləmək istəyirsinizsə helikopterlə, bax bu aşağıdakı nömrələrə zəng edin, sifariş verin. Sağ olun, mən getdim. Gələn həftə yenə gələcəm.